Avtomobil bazarında yenilik var, yəni ürəyiniz istəyən son model maşını almaq üçün uzaq məsafə qət etməyə ehtiyacı yoxdur. Paytaxt yollarında bahalı avtomobillərin sayı artmaqdadır. İndi maşın bazarına daha bir məşhur brend qoşuldu. Bu 1963-cü ildən İtaliyada istehsalına başlanılan Lamborghini avtomobilləridir. Xüsusən adrenalin və sürət həvəskarlı gənclərin sevimlisi olan idman üslublu bu avtomobillərin ən müasir modelləri artıq Bakıda satışdadır. Hələlik salonda 5 maşın yer alsa da, gələcəkdə onların sayının artacağı istisna olunmur. Biz istəyirik ki, müştərilərə ən yaxşı xidmət göstərək. Ona görə də Lamborghini Bakı təmsilçimiz onlar üçün bir istinad nöqtəsinə çevriləcək. Biz bütün lazımı alətlə, ehtiyat hissələrinin gətirilməsi, Bakıdakı heyətə müəyyən təlimlərin keçirilməsi və s. bütün bunları həyata keçirəcəyik ki, bizim müştərilərimiz heç nədən çorlu çəkməsinlər. 100 km sürəti 3 saniyədən də az vaxta yığan bu maşınların Bakıda olan modellərindən ən bahalısının qiyməti yarım milyon manata yaxındır.